Hər birinizi salamlayıram, əziz kimyasevərlər və kimyadan imtahanı hazırlaşan abituriyentlər. Biz keçən dəfə alkanların alınması fiziki və kimyəvi xassələrindən test toplusundan 110-a qədər səhvlərə baxmışdıq. İndi isə davamına baxırıq. Deməli, 111-ci sualın şərtində deyir ki, nisbi molekul kütləsi 86 olan doymuş karbidrogenin 1 molunun tam yanmasını neçə mol suallar? Deməli, doymuş karbidrogen deyirsə, söhbət alkandan gedir və alkanların nisbi molekul kütləsi 14M plus 2 ilə hesablanır. Bərabər götürürük 86-ya və buradan 14N bərabərdir 84, N də bərabərdir 6-ya. Alkanların ümumi yanma reaksiyasında suyun əmsalı N plus 1 olduğu üçün gətiririk orada N-in yerinə 6 yazanda, deməli, eləyir 7. Növbəti sual 112-ci sualdır. 112-ci sualda 7,2 gramında 6 gram karbon olan alkanın formulunu müəyyən edin deyir. Deməli, alkanın nisbi molekul kütləsi 14N plus 2 ilə hesablanır və karbonun nisbi atom kütləsi fikir versəniz verilib 12-dir. 12'ye beraber değil ve alkanların ümumi formulunda karbonun nisbi atom kütlesi eğer 12 ise vurulur indeksine 12'ye. Onda böyle bir tenasip kururuz. Eğer 14N plus 2'de 12N gram karbon varsa hemen şartta verilen 7,2 gramda ise 6 gram karbon olar ve biz bu tenasipten N'i tapırıq və N eləyir 5 və alkanların ümumi formulunda gətirib N'in yerinə 5 yazsaq, deməli formulu eləyir C5H12, doğru cavab A bəndidir. Deməli 113 oxşardır, ona özünüz baxarsınız. 114-cü sual, deməli 114-cü sualda deyir ki, 82 gram CH3CO natrium ilə 20 gram natrium OH-ın qızdırdıqda neçə litr qaz alınır? Biz birinci növbədə reaksiyanı yazırıq. Deməli, CH3CO natrium, natrium OH-la reaksiya daxil olduqda, deməli, alınır metan qazı CH4 və natrium 2 karbon O3. Və bunu əmsallaşdırmağa ehtiyac yoxdur. Əmsal bərabərdir. İndi şərtdə verilən kütlələri yazıram üzərinə. Bir də bax bu maddələrin emirlərin yazıram aşağı. Elə bunun emiri də 82-dir, amma bunun emiri 40-a bərabərdir. Fikir verin, bax 82 ilə 40-a görə müqayisə eləsə, görərik ki, burada bax bu CH3CO natriumdan artıq götürülür. Çünki fikir verin, natrium OH-ın şərtdə verilən kütləsi 20 qram, 40 gramdan 2 dəfə kiçikdir. Ona görə də 82-ni 2-yə bölsək, eləyər 41 gram. Deməli, 41 gram CH3CO natrium götürmək lazımdır. Bax, bu qaydada, bax, bu 82 və 40 ilə müqayisə eləsək, bax, deməli, CH3CO natriumdan artıq götürülür. Ona görə də biz alınan metan qazının həcmini natrium OH-ın köməyi ilə tapırıq. Ona görə də bizə artıq, bax, bu 82 lazım deyil. Bundan artıq götürülüb deyə onu silirik. Və buradan alınan qazın fikir verin. 1 mol bilirik ki, 22,4 litrdir. Deməli, 40 gram natrium OH-dan 22,4 litr CH4 alınırsa, 20 gramdan da X litr alınar. Və buradan da biz X-i tapırıq, fikir verin, 20-40'dan 2 dəfə kiçikdir. Onda x litr də 22,4-dən 2 dəfə kiçik olar. 22,4-ü 2-yə bölsə eləyər 11,2, deməli cavab C bəndi. 115-ci suala baxaq. Deməli 115-ci sualda deyir ki, 2,24 litr karbohidrogen yandıqda 6,72 litr CO2 və 7,2 gram su alınmışsa, bu hansı maddədir? Biz karbohidrogeni X qəbul edək və deməli yandıqda karbon qazı və su alınır. İndi
Həmin x-in axı bizə verib 2 tam yüzdə 24 litr. Və alınan karbon qazının 6 tam yüzdə 72 litr verib. Yaxşı olar ki, alınan karbon qazı ilə suyun mola çevirək. 6 tam yüzdə 72-ni 22 tam onda 4-ə bölsək, 0 tam onda 3 mol eləyər. Bir də 7 tam onda 2 qram suyu 18-ə bölsək, deməli, eləyər, deməli, 0 tam onda 8 mol. 72-ni 18-ə bölsək, bir dəqiqə, 7 tam onda 2-ni 18-ə bölsək, deməli, 0 tam onda 4 mol eləyir. Hə, indi karbohidrogen yanma reaksiyalarında biz onun 1 molunu tapmalıyıq. Ona görə də 1 molda 22 tam onda 4 litr olduğu üçün, bax, bura yazıram 22 tam onda 4. İndi fikir verin, 22 tam onda 4, 2 tam %24-dən 10 dəfə böyükdür. Ona görə də bax, bu molları ona vururam, eləyir 3 mol və karbon qazının qarşısına yazıram 3. Bunu da ona vururam, eləyir 4, yazıram qarşısına. Və biz karbon qazı ilə suyun əmsallarını baxsaq, görərik ki, bu karbohidrogen alkandır. Çünki alkanların yadınızdadırsa, ümumi yanma reaksiyasında karbon qazının əmsalı N olur, suyun da əmsalı N plus 1. Fikir verirsiniz, suyun əmsalı karbon qazının əmsalına bir vahid çoxdur. Və yaxud bunu belə də tapa bilərik. Uşaqlar, karbon qazının əmsalı 3-dürsə, deməli, burada 3 dənə karbon var. Karbon indeksi 3 olmalıdır. Fikir verin, hidrogenin əmsalı 4-ü də hidrogenin indeksinə vuranda 8 eləyir axı. Deməli, formul C3H8 eləyir. Doğru cavab B bəndidir. 116-cı suala baxaq. Deməli, 116-cı sualda deyir, hansı karbohidrogenin 3 litrinin 15 litr oksigenlə tam yanmasından 9 litr CO2 alınır. Deməli, yenə də karbohidrogeni X qəbul edirəm. Üzərinə gəlirəm oksigen, karbon qazı. Deməli, karbohidrogeni verib bizə 3 litr. Bura yazıram 15 litr və alınıb 9 litr karbon qazı. Necə həcm nisbəti mol nisbətinə bərabər olduğu üçün, axı biz karbohidrogeni həməşə 1 molun tapmalıyıq da. Ona görə də bax, aşağıya 1 mol yazsam, fikir verirsiniz, 1 3-dən 3 dəfə kiçikdir. Onda bura 1 5 yazmalıyam, burada yazmalıyam 3. Və deməli, karbonun indeksi 3 olmalıdır. Və burada, məsəl üçün, karbonun indeksi 3 verilən B bəndində C3H6 verib, C bəndində C3H4, D bəndində də C3H8. İndi burada cavab D bəndidir. Biz digər karbohidrogenləri keçəndə bu sual daha rahat deməli, həll eləmək olacaq. Burada indi fikir verin. Əgər biz oksigen əmsalını 5 almışıqsa, axı alkanların 1 molunun yanmasından 3N plus 1 bölü 2 sayda oksigen sərf olunur. Biz də burada eyni 3 almışıq da. Fikir verin, gətirib burada N-in yerinə 3 yazsaq, 3 dəvə üçün 9 üstünə gəlirik, 1, 10, bölürük 2-yə 5. Fikir verirsiniz, bax, oksigenin əmsalını verir. Bax, ona görə bildik ki, bu alkandır. Və burada olur, alkanda da ümumi formul CNH2N plus 2 daxı, N-in yerinə də 3 yazanda C3H8. Ona görə də doğru cavab D bəndidir. 117-ci sual. Deməli, 2-3 dimetr butanın izomerini göstərin. Deməli, biz butan, fikir verin, 2-3 dimetr butanda 6 karbon var. Bunu haradan bilərik? Butan 4-dür, sonu oxuyuruq. Butan 4, bir də dimetr. Metil daxı CH3-dür. Metildə bir dənə karbon var, dimetildə də 2 karbon. Elədi 6. Və doğru cavab C bəndidir. C bəndinə fikir versəniz, pentan 5 karbon eləyir. 2 metildə də bir dənə karbon vardır. 2 metrin sayı deyil, 2 karbonun nömrəsidir. Dimetil olsaydı 2 dənə olardı. Və olur, orada da 6 dənə karbon olur. 119-cu sual. Deməli, Wurtz reaksiyasında nə dəyişir? Biz
Həməşə bax virus reaksiyasından əgər söhbət gedirsə, sadə bir virus reaksiyası yazaq. Məsələn, CH3 xlor, bilirik ki, virus reaksiyası monohalogenli törəmələrin üzərinə natrium gəldikdə bu zaman alınır. Radikal axı öz-özünə birləşir. CH3 CH3-dən birləşir, alınır etan. Bir də natriumda halogenlə, xlorla birləşir. Və bunu əmsallaşdırsaq, o saat başlanıc maddələrin qarşısına 2 yazırıq. Burada 1-2. İndi baxaq bir-bir. Deyir ki, hidrogen atomunun oksidləşmə dərəcəsi. Bu dəyişmir. Ümumiyyətcə hidrogen bütün üzvi maddələrdə müsbət 1-ə bərabərdir. Karbonun oksidləşmə dərəcəsi bəli dəyişir. Biz keçən dərslərimizdə də demişdik ki, baxın, burada xlorla hidrogenin oksidləşmə dərəcəsinə görə karbonu tapsaq eləyər mənfi 2. Artıq bunun tapılma qaydasını demişdik. Alınan alkanda isə hidrogenin köməyi ilə tapsaq görərik ki, mənfi 3. Görürsünüz, karbonun oksidləşmə dərəcəsi dəyişir. Karbon atomlarının hibridləşmə vəziyyəti dəyişmir. Ümumiyyətcə, monohalogenli törəmələrdə də karbon sp3 hibridləşmə halındadır. Həmin alınan alkanda da sp3 hibridləşmə halındadır. Ona görə də cavab yalnız 2 E bəndi olur. 120 buna oxşardı, baxarsız. 121-ci sual deyir, hansı reaksiya doğru deyil? Burada A bəndidir. Biz demişdik ki, alkanların kimyəvi xassələrini keçəndə alkanlar birləşmə reaksiyalarına daxil olur. A'da da nə verib? C5H12 alkandır. Üstə gələ H2 C5H14. Deməli, bu reaksiya mümkün deyil. Sonra, növbəti sualımız 125-ci sualdır. Deyir ki, N sayda karbon atomu olan alkan molekulunda cəmi neçə sigma rabitə var? Biz neçə alkanlarda bir var qeyri-polyar sigma rabitə, karbonla karbon arasında olan qeyri-polyar sigma rabitə karbonun sayına bir vahid az olur. Yəni N-1. Bir də var ki, karbonla hidrogen, deməli bu karbonla karbon arasındadır. Bir də var, karbonla hidrogen arasında polyar sigma rabitə, o hidrogenin sayı qədərdir. Onda biz, bax bu ikisini toplasaq, yəni polyarla qeyri-polyarı toplasaq, 3N plus 1 eləyir. Deməli, N sayda karbonu olan alkanda sigma rabitələrinin sayı 3N plus 1-ə bərabərdir. Ona görə də doğru cavab D bəndidir. 126-cı sual buna oxşardı. Ona özünüz baxarsınız. 127-ci sual. Deməli, 127-ci sualda deyir ki, alkanın yanmasından, daha doğrusu alkanın molekulunda hidrogen atomlarının sayı verilib ki, 2N, deməli, mötərizədə N plus 1, üstə elə 2, bizdən karbonun sayını soruşur. Deməli, alkanların ümumi formulunda fikir verin. Hidrogenin sayı 2N plus 2-dir. Bax, burada fikir versəniz, bax, bu hidrogenin sayıdır axı. Bax, bu N-in yerində nə dayanır? N plus 1. Deməli, bizdə, bax, bu hidrogen sayı belə bu qaydada olanda karbonun sayı N plus 1-ə bərabərdir. Bax, onu hardan aldıq? Çünki N sayda karbon olanda hidrogen 2N plus 2-dir. Deməli, N-in yerində N plus 1 dayanmalıdır. Sonra, növbəti sualımız 133-cü sualda deyir. Hansı reaksiyalarda propan alınır? Bilirik ki, propan alkanların üçüncü nümayəndəsidir. Formulu C3H8-dir. Burada birinci reaksiya virus reaksiyasıdır. Deməli, CH3 yod. Bura bir yazaq. Üstə gələk. C2H5 yod. Üstə gələk natrium. Burada biz deyirdik ki, müxtəlif monohalogenli törəmələrin üzərinə natrium gələndə bu zaman 3 müxtəlif alkan alınırdı və bunun izahını belə demişdik ki, radikal özü-özü ilə birləşir. Bax, buradakı metil özü-özü ilə birləşir, alınır C2H6. Sonra ikinci radikal CH5 özü-özü ilə birləşir, C4H10. Bir də birinci radikalla ikinci radikal birləşir,
C3H8 alınır. Deməli bu reaksiyadan da C3H8 propan alındı. İkinci reaksiyada Wurst reaksiyasıdır. Deməli C3H7 üstə xlor üstə gələk natrium. Burada isə yenə də radikal C3H7 özü özü ilə birləşəndə C6H14 alınır. Bir də natrium xlor. Fikir verirsiniz burada propan alınmadı. Üçüncü reaksiya isə bu üçüncü reaksiyada biz doymamış karbidrogenleri keçəndə belə bir reaksiyalar karşımıza çıxacaq. Məsələn, pirabitənin qırılması hesabı bu özünə hidrogen birləşdirəndə 1 mol hidrogen birləşdirəndə 1 pi qırılır. 2 mol hidrogen birləşdirəndə 2 pi qırılır. Fikir verin. Burada 2 dənə pirabitə var və bu 2 mol hidrogen birləşəndə bax bu 2 pi qırılır və doymuş karbidrogen alkan alınır və bu alınan alkanın da görürsünüz ki propanın formunu ödəyir. Deməli burada hansı reaksiyalarda propan alınır deyirsə oldu 1 ilə 3 C bəndi. Sonra 134 oxşardı ona özünüz baxarsınız. Növbəti sualımız 137-dir. Deməli C3H8 üstə gələk O2. Buradan alınır karbon qazı və su. Fikir verirsiniz. Burada formul alkanın formulunu ödəyir. Və alkanlarda oksigenin əmsalı 3N plus 1 bölü 2-dir də. N-in yerinə gətirib 3 yazsaq. Deməli, həmin bax bu 3N plus 1 bölü 2-də N-in yerinə 3 yazsaq. 3 dəvə üçün 9, 10 bölür 2-yə 5. Deməli, oksigenin əmsalı 5. Sonra, digər maddələrində baxın, 3 dənə karbon varsa, bura bir 3. 8 dənə hidrogen atomu var solda, suyun da qarşısına bir 4 yazırıq, əmsal bərabər. Və bizdən oksigenin əmsalını soruşur ki, cavab C bəndi 5. Deməli, 138-in sualı oxşardı, ona baxarsınız. Sonra, 139-cu suala baxaq. 139-da deyir ki, propan və butan üçün doğru ifadələri müəyyən edin. Propan alkanların 3-cü nümayəndəsidir. Yazıram formunun C3H8. Butan isə 4-cü nümayəndəsidir C4H10. İndi deyir ki, metanın homologudur. Bəli, ümumiyyətcə alkanlar bir-biri ilə homologdur. Əgər metan da alkanların ilk nümayəndəsidir və bunlar da alkandır. Deməli, metanın homologudur, doğulurdu. Havadan ağır qazlardır. Deməli, havanın orta molyar kütləsi 29-dur. Əgər bax, bu, bunların emirlərini hesablasaq, görərik ki, 29-dan böyükdür. Deməli, hər ikisi havadan ağırdır. Suda yaxşı həll olurlar, yanlışdır. Ümumiyyətcə, alkanlar, deməli, suda pis həll olur. Nəyin ki, bax, bunun heç biri suda yaxşı həll ola bilməz. Ona görə də burada həm propan, həm də butan üçün doğru oldu 1-2. Yəni, cavab B bəndi. 140 buna oxşardı. Ona özünüz baxarsınız. 141 deyir, etan üçün hansı ifadələr doğrudur? Etan alkanların ikinci nümayəndəsidir, formulu CH6-dır. Metanın homologudur, bəli, metan da alkandır. Dedik ki, alkanın hər bir üzvü bir-biri ilə homologdur və yadınıza gəlsə deyirdik ki, homoloji fərq var. Hər bir alkan özündən sonraki karbonla bir siyahşı qədər fərqlənir. Bu, homoloji fərq. Sonra izomeri yoxdur, bəli, alkanlarda demişdik ki, izomerlik 4-cü nümayəndədən başlayır, etan isə 2-ci nümayəndədir. Suda yaxşı həll olur, burada da yanlışdır. Biz demişdik ki, alkanlar suda həll olmur. Ona görə də 141-də cavab B bəndidir. 142. Deməli, 142-də deyir ki, X maddəsi cədvəldə verib, X maddəsinin 1 molunun tam yanmasından alınan suyun mol sayı N plus 1-dir. Hidrogen, X maddəsi molekulunda hidrogen atomları sayını müəyyən edin. Ümumiyyətcə, əgər bu 1 molundan N plus 1 mol su alınırsa, fikir verirsiniz, bu
Deməli, fikir verin. N plus 1'i 2'ye vuranda belə də tapa bilərsiniz. Yəni, suyun əmsalını vururuq 2'ye. Eləyir 2N plus 2. Və yaxud N plus 1, əgər suyun əmsalı N plus 1 isə, deməli, söhbət alkandan gedir. Alkanın da ümumi formulunda görürsünüz ki, hidrogenin indeksi 2N plus 2'dir, atom sayı. Sonra, növbəti sualımız 143'dür. Deyir ki, 143'de qaz halındadır, 110 meri var, havadan ağırdır. Bu ifadələr hansı maddəyə uyğundur? Və bir-bir, məsəl üçün, bax, B bəndi niyə ola bilməz CH4? Çünki 110 meri var deyirsə, 110 meri yoxdur metanın. C bəndi də onun kimi, metcə C bəndində şualar, MR 28-dir. Havanın da orta molyar kütləsi 29, o da verilir. Sifti deməli havadan yüngüldür. Və doğru cavab A bəndidir. S4 H10, bilirsiniz ki, alkanların 4-cü nümayəndəsi butandır. Onun həm 110 meri var, sonra qaz halındadır və havadan ağırdır. MR-ini hesablasaq, görərik ki, 29-dan böyükdür. Və 144 buna oxşardır, ona özünüz baxarsınız. 147-ci sualda fikir verirsiniz, cədvəl verilib, XYZ alkanlarında alınan suyun molları verilib. Bizdən həmin XYZ alkanlarını soruşur, adlarını. Biz alkanların ümumi yanma reaksiyasında bilirik ki, N plus 1 mol su alınır. Əgər fikir verin, X'in 1 molu yanında deyir 4 mol su alınır. Onda biz həmin suyun əmsalı N plus 1'i 4'e bərabər götürsək, N eləyər 3, bir də N 3'dürsə, gətirib burada N'in yerine 3 qoysa propan eləyir. Sonra Y'də fikir verirsiniz, 6 mol su alınıb. N plus 1'i 6'ya bərabər götürəsiniz, N 5 eləyir pentan. Z'də isə 5 mol su alınır. Yenə də N plus 1 molu 5'e bərabər götürsək, N 4 eləyər və bu butandır. Doğru cavab 147'də B bəndədir, 148 buna oxşardı, baxarsınız. 151'də deyir, hansı maddənin homologları kalium permanganatın suda məhlumunu rəqsləşdirmir? Ümumiyyətcə, alkanlar, doymuş karbidrogenlər, bütün rabitələri sigma olduğu üçün onlar birləşmə reaksiyalarına daxil olmur. Sonra bromlu suyu rəngsizləşdirmir, kalium permanganatı rəngsizləşdirmir. Ona görə də bu tip suallar olanda bilin ki, doymuş karbidrogen alkanlardan söhbət gedir. Biz sonraki karbidrogenləri keçdikcə biləsiniz ki, başqa karbidrogenlər də var ki, onlar da məsələn bromlu suyu rəngsizləşdirmir, kalium permanganatı rəngsizləşdirmir. Deməli, 151-də cavab B bəndidir. 152 ona oxşardı, ona özünüz baxarsınız. 153-də deyir ki, Euler-Venn diagramında diagramın hissələrinə uyğun olanları müəyyən edin. Deməli, Euler-Venn diagramında metan və etan verilir. Bilirik ki, metan alkanların ilk nümayəndəsidir, formulu CH4-dür. Etan isə ikinci nümayəndəsi olan CH6-dır. Fikir verin, deyir, molyar kütləsi 16-dır. Həqiqətən də bunların MR-lərini hesablasa, bunun MR-i 16-dır. Deməli, bir metana uyğun gəlir. Vürs reaksiyası ilə almaq olmaz. Ümumiyyətcə, biz demişik ki, alkanlardan metanı vürs reaksiyası ilə almaq olmaz. Deməli, amma CH6-nı almaq olar. 2-də metana uyğun gəldi. 1 molunun həcmi 22,4 litrdir normal şəraitdə. Həqiqətən də hər ikisinə uyğun gəlir. Çünki hər ikisi normal şəraitdə qaz halındadır. Ona görə 3 ortaya yazılır. Hər ikisinə uyğundur. Sonra, havadan ağır qazdır. Bunun MR-i 16-dır, bunun MR-i 30-dur. Bilirik ki, havadan ağır qazlar MR-i 29-dan böyük olandır. Və ona görə də biz 4-ü CH6-ya aid eləməliyik. 5-də deyir ki, CnH2N plus 2 ümumi formula uyğundur və bu hər ikisinə aiddir. Çünki hər ikisi alkandır. Sonra, 154-cü sual, maddələri müəyyən edin. Deməli, bizə C3H8 verib, 2-də oksigendir, 3-də CO2, 4-də isə H2O. Soruşur ki, yanan maddə, deməli, burada yanan alkandır.
alkanların bir ümumi yanma reaksiyasını yadımıza salaq. Oksigen yanmağa çömeli yan maddədir. Və burada CO2 ilə su isə alınan maddədir. Ona görə də doğru cavab 154-də C bəndidir. Sonra 155-ə baxaq. 155-də deyir ki, tərkibində eyni mol sayda etan və butan olan qaz qarışığının tam yanmasına 5 mol oksigen sərf olunmuşsa əmələ gələn karbon qazının mol sayını müəyyən edin. Deməli, biz etanın və butanın yanma reaksiyasını yazaq və ümumi yanma reaksiyasına görə bunu əmsallaşdırsaq, oksigenin əmsallaxı 3N plus 1 bölü 2-dir. Burada N'in yerinə 2 yazsa, 3 dəvə 2 mə 6, üstünə 1 gəlir 7, 7-ni də 2-yə böləndə 3 tam 10'da 5 eləyir. Amma bilirik ki, əmsallar tam sadə ədəd olmalıdır. Deməli, onda biz 3 tam 10'da 5-i 2-yə vururuq 7, onda biz alkanında 2-yə vurmalıyıq. Onda 2, 4 dənə karbon solda olur. Bura 1, 4, 2-ni vururuq 6-ya 12, suya da 6. İndi butanın C4H10'un yanmasını yazaq və burada da karbon qazı və su alınır. Burada N'in yerinə 4 yazsaq, deməli 4 dəvə 3-üm 12, üstünə 1 gəlirik 13, 13-ü də 2-yə böləndə 6 tam 10'da 5 elir. Yenə də burada tam sadə ədəd olması üçün 6 tam 10'da 5-i 2-yə vururuq 13, onda alkanı da 2-yə vurmalıyıq. Onda 8 dənə karbon solda olur deyə, bura 8. Və suyun da qarşısına bir 10 yazmalıyıq ki, hidrogenə bərabər olsun. Və indi fikir verirsinizmi, etanla butanın yanması eyni mol miqdarındadır. Fikir verirsiniz, hərəsi 2 mol yananda cəmi neçə mol oksigen sərf olunur? 7 bu, 13 bu. Eləyir 20 mol. 20 mol oksigen sərf olunanda görək neçə mol karbon qazı alınır? 4, 8, toplayırıq 12. İndi tənasibi belə qururuq. Əgər 20 mol oksigen sərf olunursa, bu zaman 12 mol karbon qazı əmələ gəlir. Bizə şərtdə axı deyir ki, 5 mol oksigen sərf olunar. 5 də x. X də bərabərdir. Burada eləyir 3, doğru cavab B bəndidir. 156-cı sualın izahına baxaq. Deməli, 156-da 1 litr tetraxlormetan C xlor 4-dür və mötərizədə bunun sıxlığı verilib ki, rho bərabərdir. 1 tam %54 qram bölünmüş santimetrin kubu. Deyir ki, almaq üçün neçə litr xlor metanla reaksiyaya daxil olmalıdır? Fikir verirsiniz, burada əgər hidrogen CH4-də metan tamısı əvəz olunursa xlor, onda o reaksiyanı yazaq. Deməli, metan üstə gələk xlor 2, alınır karbon xlor 4, üstə gələk H xlor. Və bunu əmsallaşdırsaq, onda bura bir 4 yazırıq, H xlora da 4 yazırıq və əmsal bərabərdir. İndi biz neyin əməliyik? Fikir verin. Biz C xlor 4-ün sıxlığına baxsaq, görürsünüz, qram bölünmüş kub santimetrdir. Amma həcmin litr verib. Deməli, biz onda litri kub santimetrə çevirməliyik ki, kub santimetrlər ixtisar geçsin. Bilirsiniz də, rho bərabərdir, M bölək V düstur var da, M bərabərdir və ya rho V. Deməli, biz 1 litri kub santimetrə çeviririk, eləyir 1000 və gətiririk, bax, bu düsturdan nə edirik? 1 tam %54-ü vururuq 1000-ə. Və bərabərdir 1540 qram. Bax, əsas məqsəd buradan bunu qrama çevirməkdir. İndi gətiririk həmin aldığımız karbon xlor 4-ün, C xlor 4-ün üzərinə yazıram həmin aldığımızı. Onu bizdən soruşur axı, neçə litr xlor 2 sərf olunar? Bura yazıram x litr. İndi tetra xlor metanın da emeri 154-dür. Bura yazıram 154, xlorun da əmsalı 4-də axı, 1 molumuz 22 tam 10'da 4 isə, 4-də vuranda eləyir 89 tam 10'da 6 litr. Fikir verin, 1540,
154'dən 10 dəfə böyükdür axı. Onda biz x-i tapmaq üçün 89,6-nı 10-a vurmalıyıq. Və buradan da x bərabər eləyir 896 litr. Deməli, doğru cavab E bəndidir. 157-ci suala baxaq. Deməli, 157-ci sualda deyir ki, tərkibində 20 qram natrium OH olan məhluldan 5,6 litr etanın yanmasından alınan CO2 buraxdıqda hansı duz və hansı miqdarda əmələ gələr? Biz birinci növbədə etanın formulu bilirsiniz ki, CH6-dır. Və biz ümumi yanma reaksiyasını yazmadan bunun 1 molu və yaxud 22,4 litri yananda bilərik ki, 2 mol karbon qazanır. Axı, karbon indeksi 2-dir. Bəs görək, şərtdə verilən 5,6 litrdən nə qədər alınar? Deməli, bura 2 yazdım. Burada x mol yazıram. Deməli, bunlar oldu mol. Və biz buradan x-i tapsaq, fikir verin, müqayisə eləyək. 5,6, 22,4-dən 4 dəfə kiçikdir. Onda x də 2-dən 4 dəfə kiçik olar. Eləyər 0,5 mol karbon qazı. Bir də şərtdə 20 qram natrium OH verib, onu da mola çevirsək, natrium OH-ın emeri 40-dır. 20-ni 40-a bölsə 0,5 mol eləyir də. Natrium OH-la karbon qazı 1-in 1-ə mol nisbətin. Deməli, bu, həmən bax, bu aldığım 0,5 molu üzərinə yazıram. Bir də həmən o 20 qram natrium OH-ı mola çevirdik, elədi 0,5 mol. Fikir verin. Bu da hansı mol nisbətidir? 1-in 1-ə. Və natrium OH-la CO2 1-in 1-ə nisbətində tuş duz alınır. Yəni, natrium HCO3. Və əgər bunlardan hərəsindən 1 mol reaksiyaya girəndə 1 mol tuş duz alınırsa, axı burada hərəsi 0,5 mol reaksiyaya girir. Onda tuş duzdan 0,5 mol əmələ gələr. Ona görə də doğru cavab D bəndidir. Deməli, siz 164 ilə 165-i artıq yaza bilərsiniz. 157-ci sual eyni, oxşar tipli suallardır. Sonra 158-ci suala baxaq. Deməli, 158-ci sualda deyir ki, 2 kub metr havada neçə litr metanı tam yandırmaq olar? Havada oksigenin həcm payı 21%-dir. Biz birinci növbədə neyin əməliyik? 2 kub metri litrə çeviririk. Deməli, onda nə etməliyik? 2 kub metri minə vurmalıyıq da. Çünki 1 kub metr 1000 litrdir. Onda eləyir 2000 litr. Və biz 2000 litrin 21%-ni tapırıq. Nəyə görə? Çünki bu havanın həcmidir. Bizə lazımdır ki, havada neçə litr oksigen var. Və axı, bizə də deyir ki, havada oksigenin həcm payı 21%-dir. 2000-in də 21%-ni tapsaq, eləyər 420 litr. İndi metanın yanma reaksiyasını yazaq və bunu əmsallaşdırsaq, oksigenin qarşısında 2, suyun da qarşısında 2 dayanır. Həmin bax, bu aldığımız 420 litr oksigenin üzərinə yazıram. Bizdə nəyə soruşur? Neçə litr metanı yandırmaq lazımdır? X litr. Və bunların da bilir ki, həcm nisbəti mol nisbətinə bərabərdir. Onda metanın əmsalı 1 olduğu üçün 1 litr bura yazaram. 2 mol oksigen olduğu üçün 2 litr də bura yazaram. Və buradan X-i tapsaq, deməli 420-ni 1-ə vurub 2-yə bölsək, eləyər 210 litr. Doğru cavab D bəndi. Növbəti sualımız 159-a baxaq. Deməli, 159-da deyir ki, 2 metil propan və N-butan qarşığının yanmasından 44,8 litr CO2 normal şəraitdə alınıb, bu zaman neçə qram su alınır? Fikir verirsiniz, 2 metil propan və N-butan izomerdir bir-birinə. Yəni, onların hər ikisinin formulu C4H10-u ödüyür. Ona görə də biz C4H10-un ümumi yanma reaksiyasını yazaq.
Ve demeli bunları ben birbaşa emsalların yazıram. 10 demeli 16, 26, 37 emsal 13. Ha. İndi fikir verin. Deyir ki 44 tam onda 8 litr CO2 alınır. Yazıram CO2'nin üzerine 44 tam onda 8. Bizden soruşur ki bu zaman neçə gram su alınır? Suyun da üzerine yazıram. Deməli 2 gram. Fikir verin CO2'nin aşağısını. Yaxşı olardı ki biz 44 tam onda 8'i mola çevirək. Hesaplama daha asanlaşsın. 44 tam onda 8 de 22 tam onda 4'e bölündə eləyir 2 mol. Buna yazıram 2, aşağıya 8 mol, əmsalını yazdım. Suyun da aşağısına yazıram 180 gram. Çünkü 1 mol su 18 isə ona vuranda 180. Ve biz buradan x'i tapsaq eləyər 45 gram. O da D bəndidir. 160-cı sual. Tərkibində eyni mol sayda metan və propan olan qaz qarışığının tam yanmasına 12 mol karbon qazı alınmışsa neçə gram su əmələ gələr? Deməli biz metanla propanın yanma reaksiyasını yazaq. Artıq bu tipli reaksiyaların əmsallaşdırmasını demişəm. Ona görə də əmsallaşdırma vaxt getməsin deyə tez əmsallaşdıraq. Deməli 3 4 ha. Fikir verin. Görürsüz metanla propan hərəsi 1 mol yanır. Eyni mol yanır və bu zaman nə qədər görək karbon qazı alınır? 1 mol burdan, 3 mol burdan, 4 mol. Və bu zaman neçə qram su alınır? 2 mol burdan, 4 mol burdan, 6 mol. İndi onda belə bir tənasib qururuq ki, baxın, 1 molla 3 mol karbon qazını toplasaq, 4 mol karbon qazı alınanda, bir də 2 ilə də 4-ü topladıq axı, 6 mol su alınırsa, bir də, deməli bu moldu da, bir də şərtdə verilən 12 mola isə x mol su alınır. Və buradan x-i tapırıq, deməli 12 4-dən 3 dəfə böyükdür, eləyir 18 mol su. Və 1 mol su 18 qram daxı, 18 də 18-ə vururuq, cavab 324 eləyir, 160-da cavab A bəndi. Sonra növbəti sualımız 161-ci sualdır. 161-ci sualda deyir ki, 36 qram alkanın tam yanmasına 4 mol oksijen sərf olunmuşsa, karbohidrogenin formulunu müəyyən edin. Deməli, birinci növbədə biz alkanların ümumi yanma reaksiyasını yazaq. Və burada deyir ki, 36 gram alkanın yanmasından, ona görə alkanın üzərinə 36 gram yazıram. Və bu zaman 4 mol oksijen sərf olunur. Oksijenin üzərinə yazıram 4 mol. Alkanın da emeri bilirsiniz ki 14M plus 2 ilə hesablanır. 14M plus 2-yə isə alkanın əmsalı olan 3M plus 1 bölə 2 sayda oksijen sərf olunur. Bax bu tənasübdən siz N-i tapırsınız. N eləyir 5 və alkanların da ümumi formulda N-in yerinə 5 yazanda C5H12. Növbəti sualımız 162-ci sualdır. Deməli 162-ci sualda deyir ki, deməli belə bir alkan verilib. Deyir, bu alkanı almaq üçün Würtz reaksiyası ilə hansı brom alkanlardan almaq olar? Fikir verin. Bax, biz deyirdik ki, alınan alkanı, məsələn, baxın, görün burdan hardan alkanı iki yerə bölsək, bizim o tanıdığımız
radikallar var idi. Metil, etil, propil, izopropil, sonra üçlü butil, ikili butil, izobutil. Bak bu radikalları verir. Aydın məsələdir ki, buradan bölsək, hə, metili verir. Amma biz bu tərəfdə olan radikalı, düzdür, bunu o dediyimiz radikalların içərisində yoxdur. Yəni bu testləri asanlaşdırmaq üçün, yəni bilin ki, bizim o tanıdığımız radikalları verməlidir. Ona görə də fikir verin. Bax, buradan bölsək bu alkanı. Biz bir-bir yerinə qoyub da həll eləyə bilərik. Amma ona vaxt getməsin. Sadəcə olaraq baxın, buradan bölsək fikir verirsiniz. Sağ tərəfdə izopropil radikalım verdi. Sol tərəfdə də üçlü butil. Həmin o hissəyə, məsələn, ayrı-ayrı da yazıram onları. Fikir verin. Bax, üçlü butili ayrıca yazıram. Gətirirəm bura, brom birləşdirirəm. Və bunu adlandırsaq, karbon zənciri seçib nömrələyirik, fikir verin. Bunun adı olur 2 metil, 2 metil, 2 metil, 2 brom propan verib orada bir də. Bir də o, axı dedik bu tərəfdə də izopropili yazıram, fikir verin. Baxın, bu da izopropil idi də. Burada da gətirib bax bu hissəyə brom birləşdirirəm. Və bunu nömrələyirəm. Karbon zənciri seçirəm. Fikir verin. Bunun da adı olur 2 brom propan. Deməli, burada cavab D bəndidir. Fikir verirsiniz. Bu oldu 2 metil 2 brom propan. Bu da oldu 2 brom propan. Deməli, bax bu ikisinin üzərinə vürs reaksiyasında natrium gəlmək lazımdır ki, bunu almaq olsun. 163 deməli. İndi 163-ə baxaq. 163'de deyir, propan üçün hansı ifadələr doğrudur? Propanın formulu bilirsiniz ki, C3H8'dir. Deyir ki, 10 sigma rabitə var. Həqiqətən də, alkanlarda sigma rabitələrin sayı 3N plus 1-dir axı. Gətirib bu düsturda N-in yerinə 3 yazsaq, deməli, 10 sigma rabitə var, doğrudur, 1. Deyir ki, molekulunda sp2 hibrid vəziyyətində bir karbon atomu var. Yanlışdır. Çünki alkanlarda bütün karbon atomları sp3 hibridləşmə halındadır. 3-də deyir, birləşmə reaksiyasına daxil olur. Yanlışdır. Alkanlar birləşmə reaksiyalarına daxil olmur. Ona görə də 163-də cavab D bəndi olur. Növbəti sualımız 166-dır. Deməli, 166-cı sualda deyir ki, ən uzun karbon zəncirində bir dörtlü karbon atomu olan alkanın 2 molu tam yandıqda 14 mol su alınır. Bu alkanın quruluş formunu müəyyən edin. İndi biz birinci növbədə alkanın formunu tapmalıyıq. Əgər deməli 2 mol alkan yananda 14 mol su alınırsa, tapaq görək bəs həmin alkanın 1 molu yananda neçə mol su alınar? Buradan da x bərabərdir 7 eləyir. Deməli 1 mol alkanın yanmasından 7 mol su alınır. Axı alkanların yanma reaksiyasında suyun əmsalı N plus 1-dir. Həmin onu bərabər götürürəm 7-yə. N-i də alıram 6. İndi bizdə deyir ki, bir ədəd dörtlü karbon atomu olur. Ona görə də bir ədəd dörtlü karbon atomu çəkmək üçün nə edirsiniz? Bir dənə karbon, karbonun ətrafına 4 dənə karbon birləşdirirsiniz. Fikir verin. Bax, bu karbon, ortadakı karbon oldu dörtlü. Amma fikir verin. Cəmi baxırıq ki, karbon sayı 5 dənə. Bax, biz karbonun sayını 6 almışıq. Ona görə də kənardakı karbonların birinə karbon birləşdiririk. Hansına ürəyiniz istəsə birləşdirə bilərsiniz. Və birləşdirəndən sonra indi bunların hidrogenlərini yazırıq. Və deməli, buradan da doğru cavab D bəndi. Fikir versəniz D bəndində bax bu maddəni verib. Deməli 167 buna oxşardı. Özünüz baxarsınız. 168-ci suala baxaq. 168-də deyir ki, 2 xlor 2 metil propanın natriumla qarşılıqlı təsirindən hansı alkan alınar? İndi biz nə edirik? Birinci növbədə 2 xlor 2 metil propanın formunu yazmalıyıq. Propan 3 karbon deməkdir. Bax, həmişə birinci sonuncu o əsas zənciri sonuncu cümləni oxuyuruq. Propan, 3 dənə karbon. İndi deyir ki, 2 xlor 2 metil. Baxın, ikincinə xlor, bir də metil birləşdirirəm. İndi qalan hidrogenlərin yazsam, bax, deməli, söhbət bu maddədən gedirmiş. İndi bunun
üzerine natrium gelse, biz axı Würç reaksiyasında deyirdik ki, radikal öz-özlüğünle birleşir. Ona göre de bakın, bunu xlorsuz hissesi radikalı yazıram. Baxın, xlorsuz hissesini yazdım. İndi bunu güzgüdə əksin. Baxın, bax, xlorsuz hissesini yazdım. Baxıram ki, bu S-yə güzgüdə əksi S. Baxın, bunu baxıram ki, bu S-nin sağı, solu metildir. Ona göre de bax, bu S-nin de her iki tərəfinə metil birləşdirirəm. Yuxarı CH3 üstü, aşağıya da CH3 birləşdirirəm. Və bunu indi beynəha sulla adlandırmaq üçün ən uzun zəncir seçirik. Fikir verin, 1, 2, 3, 4, ən uzun zəncirdə 4 dənə karbon var və ikinci karbonda 2 dənə metil var, 3-də də 2 dənə metil var. Onda olur 2, 2, 3, 3, 4 dənə metil tetradır da, tetra metil ən uzun zəncirdə də 4 dənə karbona butan deyilir. Deməli, tetra metil butan. Ona görə də doğru cavab C bəndi olur. Siz 169 buna oxşardı, ona baxarsınız. Sonra 170-ci sual. Hansı birləşməyə natrium metal ilə təsir etdikdə 2,5-di metileksan alınar? Deməli, bu da demək olar ki, bax, bu sualın tam tərsidir. Bu tipli sualları yazmaq üçün nə edirsiniz? Birinci növbədə 2,5-di metileksanın formunu yazmalıyıq. Heksan 6-dır. 6 dənə karbon çəkirəm. Və 2,5-di metil deyir axı. İkincinə, soldan başlayaraq ikincinə metil, bir də beşincinə metil birləşdirirəm. Və bunların hidrogenlərini yazıram. Deməli, 2, 5 dimetil heksan, bax, bu birləşmədir. Və bu birləşməni, alkanı almaq üçün hansı monohalogenli törmənin üzərində natrium deyirsə, alkanı tan yarı hissəyə bölürük. Fikir verin, tan yarı hissəyə, bax, buradan bölünür. Deməli, indi bunun yarısını silirəm. Bax, bunun yarısını sildik və sildiyim yerə gətirirəm, xlor birləşdirirəm. Bax, deməli, bu maddənin üzərinə natrium gəlmək lazım idi ki, 2,5-di metil heksanı almaq olsun. O da, düzü, mən bura xlor yazmışam, amma D bəndində bron birləşdirilib də. Deməli, doğru cavab D bəndidir. 171, 172 buna oxşardı. Ona özünüz baxarsınız. Sonra 176-cı suala baxaq. Deməli, 176-cı sualda deyir ki, 1 mol alkanın tam yanmasından alınan karbon dioksidi kalsium H2 məhlumundan buraxdıqda 400 qram kalsium sioid əmələ gəlmişsə karbohidrogen formulunu müəyyən edir. Ümumiyyətcə, belə deyək də, kalsium OH2 ilə karbon qazı reaksiyaya daxil olanda kalsium CO3 alınır. Bir də su. Biz bu reaksiyaları yazmadan qısa şəkildə fikir verin. Bax, yazıram CnH2n+2 oxşarəsi n mol karbon qazı oxşarəsi. Deməli, bir də alınır, məsələn, kalsium CO3 n mol. İndi nə edirik? Yəni, bura niyə n-lər yazdım? Karbonların sayını əsasən yazdım və bunları. İndi deyir ki, 400 qram kalsium CO3 əmələ gəlmişsə. Fikir verin, kalsium CO3-ün MR-i verilib 100. 400-ü 100-ə bölürük, eləyir 4 mol. Deməli, bizim buradan n aldıq 4. Onda fikir verin, əgər burada n-i 4 aldıqsa, gətiririk, bax, bu alkanın formulunda n-in yerinə 4 yazırıq, C4H10. Ona görə də doğru cavab E bəndidir. 177 də ona oxşardı, baxarsınız. 180-ci sualda deyir ki, alkan verilib X, Y, Z. Onlarda SP3, S-sigma rabitələrinin sayı verilib. Deməli, metə alkanlarda SP3, S dedikdə, bilin ki, hidrogen, baxın, bax, bu S karbonla hidrogen arasındakı sigmanı soruşur. Deməli, o da hidrogenin sayına bərabərdir. Fikir verin. X-də 4 dənə əgər karbonla hidrogen arasında sigma veribsə, deməli, bizim X-imiz CH4-dür. Fikir verin. Y-də 10 dənədir.
Deməli, Y S4 H 10-du, Z də S4 H 10-du. Çünki Z-də də 10 dənə verib. Amma bir şey var ki, verib ki, Y-də ikili karbon atomu var, amma Z-də yoxdur. Ona görə də biz S4 H 10 butanın izomerini yazırıq, fikir verin. Biri var, şaxəsiz, quruluşlu. Fikir verirsiniz ki, burada ikili karbon atomu var. Bax, bu ortadakılar ikilidir. Amma onun izomerini yazsaq, fikir verirsiniz, burada artıq ikili karbon yox, üçlü var ortadakı. Ona görə də fikir verin. Əgər bunun ikili karbon atomu varsa, budur. Bax, bizim Y-imiz budur. Yoxdursa, bu. Və biz bunların qaynama temperaturunu necə müqayisə eləyə bilərik? Biz demişdik ki, molar kütlə artdıqca qaynama temperaturu artır. Ona görə də qaynama temperaturu ən kiçik x-dir, metanda. Bəs izomerləri necə müqayisə eləyirdik? Deyirdik ki, şaxələnmə artdıqca qaynama temperaturu azalır. Ona görə də bax, Z-in qaynama temperaturu Y-dən kiçik olar, çünki şaxəlidir. Ona görə də qaynama temperaturu ən böyük olur. Y böyükdür Z-dən, o da böyükdür X-dən. Ona görə də, əgər artma deyirsə, X, Z, Y cavab B bəndidir. 181 ona oxşardı, ona özünüz baxarsınız. 185-ci suala baxaq. Deməli, 185-ci sualda belə bir Würz reaksiyasıdır uşaqlar. CH xlor, CH3 və bunun üzərinə 2 mol natrium gəlib və 2 mol aydın məsələdir ki, natrium xlor alınır və X alınır. X alıqandı. Deyir, X alıqanın molekulunda 8, ən uzun zəncirdə isə 6 karbon atomu olduğunu görə R radikalını müəyyən edin. Bax, bu tipli sualları necə həll edirik? Fikir verin. Bax, bunu halogenə qədər olan hissəni radikalı yazıram. Baxın, R, CH, CH3. Baxın, xloru yazmadım. İndi bilirsiniz ki, axı, Würz reaksiyalarında cüzcüdə əks olur, axı, öz-özünə birləşir. Zəncirin iki qat uzanması baş verir. İndi baxın, bu CH-ın cüzcüdə əksi, bax, CH yazdım. Baxıram, bu CH-ın solunda R var. Onda bunun da solunda R olur. Baxıram ki, CH-ın sağında CH3 var. Bunun da sağında CH3 olur. Fikir verin. Axı deyir ki, cəmi 8 dənə karbon atomu var. R-siz neçə dənə karbon görürük? 1, 2, 3, 4. Deməli, 8-dən 4-ü çıxırıq. Cəmi qaldı 4 dənə karbon. Burada da axı alınan alkanda 2 dənə R var. 4-ü də R-in sayına bölürəm, eləyir 2 karbon. Deməli, burada R-də 2 dənə karbon var ki, o da C2H5 etil radikalını verir. Ona görə də burada doğru cavab eləyir. Deməli, E bəndi 186-da daha doğrusu. 185-di, 187-di. Bunlar bir-birinə oxşardı. Ona baxarsınız. Sonra 188-ci sualda bizə cədvəl verilir. Cədvəldə deyir ki, 1 molunun tam yanmasından alkanın N plus 2 mol su əmələ gəlir. Molekulunda hibrid orbitalların sayını soruşur. Biz fikir verin, alkanların ümumi yanma reaksiyasında bunu yazaq. M mol karbon qazı və M plus 1 mol su alınır. Fikir verin, alınan suyun əmsalı karbon qazının əmsalına bir vahid çoxdur. Ona görə, əgər bu suyun əmsalıdırsa, M plus 2, biz bundan biri çıxmalıyıq ki, karbon qazının əmsalını versin. Deməli, karbon qazının əmsalı M plus 1-dir. Əgər M plus 1-dirsə karbon qazının əmsalı, deməli, karbon burada gətiririk ümumi formulda, N-in yerinə N plus 1 yazırıq. Fikir verin. Əgər gətirib burada N-in yerinə N plus 1 yazsaq, daha doğrusu bizdən hibrid orbitalların sayı soruşur. Uşaqlar. Biz də gətirib burada N-in yerinə N plus 1 yazmağa ehtiyac yoxdur. Sadəcə alkanlarda bütün karbon atomları
SP3 olduğu üçün 4 n ilə hesablanırdı. Bax, buradaki n-in yerinə gətirirəm. Bax, bu n plus 1 yazıram. Deməli, n-in yerinə n plus 1 yazanda 4 n plus 4 edir. Ona görə də doğru cavab E-bəndir. Sonra 189-cu suala baxaq. Deməli, 189-cu sualda deyir ki, hansı alkil bromidin bu vürs reaksiyasıdır? 0,4 molla natrium metalı ilə təsir etdikdə 17,2 gram alkan alınır. Ona görə də biz alkili R ilə işarələyək. R brom. Üstə gəlirəm natrium. Bilirsiniz ki, bu vürs reaksiyasında radikal özü-özü ilə birləşir. Bir də natrium da bromla birləşir. Və bunları əmsallaşdırsa, başlanıcı maddələrin qarşısına 2 yazıram. Bir də natrium bromun qarşısına 2 yazıram. İndi burada alkil bromidi 0,4 mol deyir. Buraya yazıram 0,4 mol. 17,2 gram alkan alınır. Alınan alkanın üzərinə 17,2 yazıram. Biz alkil bromidin əmsalı 2-dir deyə bura 2 mol yazıram. Bir də alkanın 1 molunun kütləsində aşağısına yazıram. 14 n plus 2. Və siz buradan N-i alasınız, deməli 6. Burada N 6-dırsa, alkanların axı ümumi formulu CNHCN plus 2-dir. N-in yerinə 6 yazanda C6, H14. Amma bizdən alkil bromidi soruşur. Burada da alınan alkanı tən yarıya bölsək, deməli R C3, H7 brom edir. Və biz, bunun da adı olur propil bromid. Yəni, cavab D-bəndidir. Deməli, 190-cı sual buna oxşardı. 192 oxşardı. Ona baxarsınız. 194-cü suala baxaq. Deməli, 194-cü sualda deyir ki, 1 mol alkanın müəyyən hissəsinin tam yanmasına 2 mol oksigen sərf olunur. Deyir, qalan hissəsinin yanmasına nə qədər oksigen sərf olunur? Biz bilirik ki, alkanların 1 molunun tam yanmasına 3N plus 1 mol bölü 2 sayda oksijen sərf olunur. Bu tam yanmasına. Bu deyir ki, 1 molun müəyyən hissəsinə 2 mol oksijen sərf olunursa, qalan hissəni tapmaq üçün nə etməliyik? Həmin o 1 mol tam yanmasına sərf olunan oksijendən 2 molu çıxırıq. Və buradan da cavab eləyir 3N minus 3 bölü 2 A bəndi. Deməli, burada 3N plus 1 bölü 2 1 molunun tam yanmasına sərf olunandı. 2 isə şərtdə verilən müəyyən hissəsinin yanmasına. Qalan hissəni tapmaq üçün tamdan o müəyyən hissəsinin yanmasına sərf olunan oksijeni çıxırıb. Sonra növbəti sualımız 198-ci sualdır. Deməli, 198-ci sualda deyir ki, 8 qram alkanın tam yanmasına 11,2 litr CO2 əmələ gəlir. Biz alkanın ümumi yanma reaksiyasını yazaq. Deməli, N mol karbon qazı alınır. N plus 1 mol su. İndi şərtdə deyir ki, 8 qram alkanın yanmasından 11,2 litr o karbon qazı alınır. Alkanın daxı 1 mol 14 N plus 2-dir. Buraya yazıram. Karbon qazının aşağısına isə yuxarıda həcmi olduğu üçün aşağısına 22,4 N yazıram. Və buradan biz N-i tapırıq. Deməli, buradan N eləyir 3-tam reaksiya daxil. Bu alkanın agregat halını müəyyən edin və onun 1 molu ilə reaksiya daxil olan xlorun maksimum. Hə, deməli, buradan eləməlidir, hə, N eləyi 1. Hesablasaq, N 1-ə bərabərdir və bu olur CH4. Və bilirsiniz ki, bunun agregat halı qaz halındadır və bizdən soruşur ki, maksimum neçə mol xlor əvəz eləyər? Bilirik ki, maksimum hidrogenin sayı qədər lazımdır halogen. Və metanda 4 dənə hidrogen var deyə maksimum 4 mol xlor lazımdır. Ona görə də cavab E bəndidir. 199 buna oxşardı. Özünüz baxarsınız. 200-cü suala baxaq.
Deməli 200-cü sualda x və y alkanları verilib. Deməli x-in yanmasına sərf olunan oksigen m plus 192-dir. Y-in yanmasına sərf olunan oksigen isə m-dir. İndi bizdən soruşur ki, ümumi molekulunda kimyəvi rabitənin yaranmasında iştirak edən orbitalların ümumi sayı A-dır. Bunda isə B-dir. Bizdən soruşur ki, A çıxaq B fərqini tapın. Biz birinci növbədə nə edirik? Fikir verin. Bu oksigenin kütlələridir də. Fikir versiniz ki, X alkanının yanmasına sərf olunan oksigen, Y-in yanmasına sərf olunan oksigenin 192 gram böyükdür. Onda biz nə edirik? 192-ni bölürük 32-yə, oksigeni molat çeviririk. Bu da 192-ni 32-yə böləndə edir 6 mol. Fikir versiniz. Deməli, X alkanının yanmasına sərf olunan oksigen, Y-in yanmasına sərf olunan oksigenlə 6 mol böyükdür. Ona görə də biz Y olaraq elə alkanların ilk nümayəndəsi metanı götürək və fikir verin, metanın 1 molunun yanmasına sərf olunan oksigeni tapaq. Və bunu əmsallaşdıranda fikir verin bu formada. Fikir versiniz, Y-i metan qəbul elədik və gördük ki, bunun 1 moluna 2 mol oksigen sərf olunur. Deməli, burada oksigen 2-dir. Axı, dedik ki, X-in yanmasına sərf olunan oksigen 6 mol çoxdur. Onda belə çıxır ki, X-in yanmasına sərf olunan oksigen nə qədər olmalıdır? 8 mol. 2-dən 6 mol çox deyirsə, 8 mol. Və alkanların ümumi yanma reaksiyasında axı oksigen əmsalı 3N plus 1 bölə 2-dir. Gətiririk burada N-in yerinə. Deməli, 8 yazırıq. Deməli, alkanların 6 mol elədi 8. Bir dəqiqə görək, burada nədə səhv eləyirik? Deməli, 192-ni böldük 32-yə, elədi 6. Və burada 2 mol elədisə, 6 mol artıqdır 8. 8 mol elədisə, alkanların ümumi yanma reaksiyasında burada, aha, fikir verin, gətiririk, burada, bax bu oksigenin əmsalını 8-ə bərabər götürürük. Hə, mən bir də N-in yerində 8 düşünürdüm, o da tam ədəd eləmir. Yox, oksigen 8 mol olmalıdır və buradan N eləyir 5. Deməli, X-in də formulu C5H12-ymiş. Alkanlarda da ümumi orbitalların sayı, hibrid 4N-dir, qeyri-hibrid isə 2N plus 2-dir. Bax, bunları toplayanda 6N plus 2 eləyir. Və gətirirəm burada, fikir verin, N-in yerinə 5 yazıram, eləyir 32, deməli A elədi 32. Bir də N-in yerinə Y-4 götürmüşdür, N-in yerinə 1 yazanda B də eləyir 8. Deməli A çıxaq, B fərqini soruşursa 32-dən də 8-i çıxırıq 24. Deməli, bugünlük bura qədər növbəti dərsimizdə isə 200-dən axıra qədər baxılacaq. Növbəti videomuzda görüşənədək. Sağ olun.